Azərbaycanın bir çox regionlarında icra edilən Avropa İttifaqı və Birləşmiş Millətlər Təşkilatının Əhali Fondunun dəstəyi ilə icra edilən Atalar Məktəbi Məsuliyyətli Atalığa Doğru layihəsinin Biləsuvar üzrə sonuncu sesiyası maraqlı yarış çərçivəsində yekunlaşıb. 5-ci və sonuncu sesiyada əvvəlcə ailədə atanın rolu, ata-övlad münasibətlərində birgə oynadıqları oyunların əhəmiyyəti, atalıq məzuniyyəti və kişilərin ailə daxili xoşbəxtliyi və rifahından danışılıb. Biləsuvar parkında açıq şəraitdə keçirilən sesiyada daha sonra layihə iştirakçıları olan gənc atalar ailələri övladları ilə birgə Ailə Günü adlı əyləncəli və öyrədici komanda oyununda yarışıblar. Biləsuvarda Atalar Məktəbi Məsuliyyətli Atalığa Doğru layihəsinin bağlanış gününü keçirdirik. Layihə Avropa İttifaqı BMD-nin Əhali Fondu tərəfindən maliyyələşdirilir və Gənclər İdman Nazirliyi, Əmək və Ailənin Sosial Müdafiə Nazirliyi, Ailə Qadın və Uşaq Komitəsi tərəfindən icra olunur. Eyni zamanda layihəni bölgələrdə Azərbaycan Maariflər Assosiasiyası olaraq biz həyata keçiririk. Son 5 həftədə atalarla müxtəlif mövzularda ailə dəyərləri, ailə uşaqla münasibət, ailədə ananın, vatanın rolunu müzakirə eləmişdik. Bu gün isə atalarla birlikdə oyun oynayırıq və atalar, uşaqlar komanda oyununu oynayırlar. Birlikdə həm əylənirlər, həm də öyrənirlər. Atamla gəlmişəm, çox maraqlıdır. Yəni biz atamla həmişə oynayırıq, amma burada tamam başqadır. Yəni çox maraqlıdır. Atamla çox yerə getmişəm, çox maraqlı yerlər aparır məni. Evdə də çox oyun oynayırıq. Yəni çox vaxtı atam məndən vaxt keçirdi. Qurban Vidadoğlu, İlqiz Abdurrahmanov, İlqar Mustafayev, Dünya TV.